Salam, hörmətli izləyicilərimiz. Bugünkü satışda olan mənzilimiz Xəzər rayonunda, Mərdəkan qəsəbəsində, Makaronun 4 yoluna yaxın düz yolun kənarında yerləşir. Villamız məkan olaraq tam infrastrukturlu və prestijli bir ərazidədir. Evimiz bir mərtəbəlidir və 4 sot torpaq sahəsinin içərisində yerləşir. Gediş-gəliş yolu iki tərəflidir, hər iki tərəf asfaltdır. Villamızın həyətində qoşadaşlı tikilmiş, sahəsi 21 kvadrat metr olan, yəni 3-7 olan geniş filtrli havuz, yay və qış mətbəxi, besedka, mangal yeri, sensorlu gecə işıqları var. Həmçin həyatda olan dekorativ ağaclar da villamıza ayrı bir gözəllik qatır, həm villamızı bağ evi də hesab etmək olar. Darvaza pultla idarə olunur, evimiz kamera sistemi ilə qorunur. Villamızın ümumi sahəsi 150 kvadrat metrdir. 4 yataq otağı, 1 geniş qonaq otağı olmaqla ümumilikdə evimiz 5 otaqdan, mətbəxdən və 2 sanüzeldən ibarətdir. Həmçinin evimizin həyətində sanüzel var. Villamız çox səliqəli inşa edilmişdir və təmiri əla vəziyyətdədir. Villamızın tikintisində keyfiyyətli tikinti materiallarından istifadə olunmuşdur. Qaz, su, işıq daimidir. Həm torpağın, həm də evin çıxarışı var. Proteqaya yararlıdır. Evimizin ümumi dəyəri 265 min manatdır. Əlavə məlumat üçün 010 324 3454 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənzilimizin ümumi dəyəri 265 min manatdır. Real alıcıya indirim olunacaqdır. Videomuzu bəyənərək səhifəmizi izləməyi unutmayın. Bir daha qeyd edirik ki, əlavə məlumatı üçün 010 324 3454 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya indirim olunacaqdır.